A variant 94. sual. Hansı reaksiya metan turşusunu diğer doymuş bir əsaslı karbon turşularından fərqləndirən xüsusi xassəni ifadə edir? Biz bilirik ki, metan turşusunun diğer turşulardan fərqi odur ki, bu turşunun tərkibində bir aldehid qrupu var və bu aldehid qrupu aldehidlərdə olduğu kimi gümüş yüzü reaksiyasına girə bilər. Ona görə cavabımız B variantı olur.